Sağ olun. Pasientimizin bizə müraciət səbəbi deməli uşaqlı yolundan xüsusi spesifik iyili ağıntının gəlməsidir. O yüzdən mən bugün sizə bakterial vaginoz haqqında məlumat vermək istəyirəm. Bakterial vaginoz uşaqlı yolundan spesifik iyili rəngi nisbətən dəyişmiş axıntının gəlməsidir. Axıntı ilə yanaşıq, bəzi xəstələrdə cinsi əlaqə zamanı ağrılar, sidik ifrazatının ağrılı olması, uşaqlıq yolunda şişkinlik hissiyatının olmasıdır. Bakterial vaginozun diaqnozu rahat qoyulur. Əyani müayinədə biz yaxmanın mikroskopiyası analiz də aparırıq və diaqnoz təsdiqlədiyi halda müalicə təyin edib çox yüksək bir effektli nəticə əldə edirik.